Hörmətli müəllimlər, bu günlərdə qruplarımda bir sual paylaşmışdım. Demək olar ki, əksər müəllimlərimiz həmin sualı səhv cavablandırmışdı. Və mən də qərarı aldım ki, bu sualın izahını hazırlayayım sizlər üçün. Gəlin baxaq görüm sual necə bir sual idi. Sual əslində çətin sual deyil, sadə bir sualdır. Baxaq görüm niyə müəllimlərimiz səhv cavablandırıb bu sualı. Sualımız belədir. Çeviklik qabiliyyətinin digər hansı fiziki keyfiyyətlərlə əlaqəsi var? Cavablar: A variantı sürət, sürət güc, bədənin əlimə qabiliyyəti. B variantı sürət, dözümlülük, bədənin əlimə qabiliyyəti. C variantı sürət güc, qüvvə və dözümlülük. D variantı sürət, bədənin əlimə qabiliyyəti. Y variantı bədənin əlimə qabiliyyəti, sürət və qüvvə. Deyim ki, əksər müəllimlərimiz cavab olaraq götürmüşdü A variantı. A variantı. Lakin doğru cavabımızsa burada D variantıdır. Sürət və bədənin əlimə qabiliyyəti. Baxın müəllimlər, biri var fiziki qabiliyyət və ya hərəkət qabiliyyət anlayışı, bir də var ki, fiziki keyfiyyət anlayışı. Burada da cavabda hərəkət qabiliyyətlərlə əlaqəsini yox, fiziki keyfiyyətlərlə əlaqəsini soruşur. Və əksər müəllimlərimiz də cavabı əlaqə olaraq hansı hərəkət qabiliyyətlə əlaqəsi olaraq götürüb. Sürət, sürət güc, bədənin əlimə qabiliyyəti. Gəlin indi bu sualın cavabını tam izah etməmişdən qabaq baxaq görüm hərəkət qabiliyyət nədir, keyfiyyət nədir. Sonra hər kəs başa düşəcək ki, niyə görə cavab A variantı yox, D variantıdır. Çünki mən cavabda hərəkət qabiliyyət yox, fiziki keyfiyyətlərlə əlaqəsini soruşmuşam. Deməli müəllimlər, bilirik ki, hərəkət qabiliyyət nədir? Hərəkət qabiliyyət, hərəkət fəaliyyətin icra keyfiyyətini müəyyənləşdirən, insanın anadan gəlmə və həyatda qazanılmış motor funksiyasının psixofiziki xüsusiyyətidir. Hərəkət qabiliyyətlər bizim üçün həm məzmun xəttidir, üçüncü məzmun xəttimizdir, həm də tədris vahidləridir hərəkət qabiliyyətlər. Və ona görə MİQ və sertifikasiya üçün daha çox sual nəzərdə tutulub. MİQ-də 18 sual, sertifikasiyada isə 20 sual nəzərdə tutulub hərəkət qabiliyyətlərdən. Və hər birinizə tövsiyə edirəm ki, hərəkət qabiliyyətləri mükəmməl öyrənin. Əgər yaxşı nəticə istəyirsinizsə, mütləq şəkildə dediyim kimi hərəkət qabiliyyətləri nə etməliyik? Mükəmməl mənimsəməliyik. Deməli, 6 hərəkət qabiliyyətimiz var. Neçə? 6 hərəkət qabiliyyətimiz var. 1. Sürət, 2. Sürət güc, 3. Bədənin əlimə qabiliyyəti, 4. Qüvvə, 5. Çeviklik, 6. Dözümlülük. 6 hərəkət qabiliyyətdir. Bunlar həm də bu 6 hərəkət qabiliyyət bizim üçün tədris vahidləridir. Aydındırmı? Qabiliyyət nədir? Yəni, insanda bir bacarıqdır. Bir bacarıqdır. Bunlar qabiliyyətlərdir, bu sadaladıqlarımız. Baxın, burada da bizim üçün verilib ki, hərəkət qabiliyyətlərin baza inkişafının əlverişli yaş dövrləri və funksional sistemlərlə əlaqəsi. Məsələn, hərəkət qabiliyyətlərin digər hərəkət qabiliyyətlərlə əlaqəsi. Sürətində hansı hərəkət qabiliyyətlərlə əlaqəsi var? Sürət, güc, qüvvə və çeviklik. Ona görə də müəllimlərimiz cavabı A variantı götürmüşdü. A variantında mən qeyd etmişdim. Sürət, güc, qüvvə, çeviklik. Və cavab olaraq da bunu götürmüşlər. Baxın müəllimlər, bu deyir ki, digər hərəkət qabiliyyətlərlə əlaqəsi. Amma mən cavabda keyfiyyətləri soruşmuşdum. Hansı fiziki keyfiyyətlərlə əlaqəsi var? Pəs yaxşı, fiziki keyfiyyət anlayışı nədir ki, biz qarışdırırıq? Keyfiyyət, adından da bəllidir, keyfiyyət. Yəni insan bədəninin keyfiyyətini müəyyən edir. Məsələn, deyir ki, necə insan, sürətli insan, və onun keyfiyyətli olmasını, yəni hər hansı bir məsafəni qısa vaxt ərzində yerinə yetirə bilir, daha sürətlidir. O insanın keyfiyyətli olduğunu göstərir, yəni sürətli olduğunu göstərir. Keyfiyyətlərin sayı 6 deyil. 5 dənə keyfiyyət var. 5 dənə fiziki keyfiyyət və ya hərəkət keyfiyyət də deyə bilərsiniz. 5 dənə fiziki keyfiyyət var. Keyfiyyətlərə hansı daxil deyil? 6 hərəkət qabiliyyətdir, amma keyfiyyət qeyd etdim ki, 5 dənə fiziki keyfiyyət var. Fiziki keyfiyyətlərə aid olmayan sürət gücdür müəllimlər. Sürət güc fiziki keyfiyyət deyil. Bu bir qabiliyyətdir insanda. Hərəkət qabiliyyətdir, bir bacarıqdır. Ona görə sürət gücü keyfiyyəti kimi götürmürük.
Digər sürətdir, bədən əlmə qabiliyyətidir, qüvvədir, çeviklikdir, dözümlükdür. Bunları həm də keyfiyyət götürürük. Yəni necə insan? Sürətli insan. Sürətlidir, bu insan sürətlidir. Onda bir keyfiyyətdir. Demir ki, sürət güclü insan. Sürət güclü insan deyirik. Xeyr, sürət gücü özü iki keyfiyyətin birləşməsidir. Sürətli insan, güclü insan. Və o insanda bir qabiliyyətdir. Ona görə onu keyfiyyət götürmürük. Digərləri, əyilgənlik. Əyilgənliyi məsələn deyirik, keyfiyyət olaraq daha çox elastiklik. Nə? Elastiklik. Necə insan? Elastik insan. Yəni bədəni bu insanın daha elastikdir. Bu keyfiyyətdir. Bir keyfiyyət. Ona görə əyilgənliyi ümumən həm də keyfiyyət olaraq götürə bilirik. Qüvvə. Qüvvə də, bəli, qüvvənin özündə keyfiyyət olaraq götürə bilirik. Necə insan? Qüvvətli insan və ya güclü insan. Keyfiyyət olaraq güclü də qeyd edə bilərik. Necə insan? Güclü insan. Hərəkət qabiliyyət olaraq elastiklikdir, güclünü götürə bilmirik. Yəni bunun adı var. Hərəkət qabiliyyət olaraq əyilgənlik. Aydındır və ya qüvvə. Amma keyfiyyət olaraq güc olaraq da götürə bilərik. Və ya qüvvə olaraq da götürə bilərsiniz. Aydındır? Necə insan? Qüvvətli insan. Yəni güclü insan. Sonra çeviklik. Necə insan? Çevik insan. Cəld insan. Bu da bir keyfiyyətdə insan. Deyə bilərik cəld insan. Yəni cəldlik. Amma cəldliyi hərəkət qabiliyyət olaraq götürmürük. Hərəkət qabiliyyət olaraq elə çeviklik deyirik. Necə insan? Dözümlü insan. Elə keyfiyyət olaraq da götürürük də. Məsələn, bu insan daha gec yorulur. Yorulmaya qarşı daha dayanıqlıdır bu insan. Baxın, keyfiyyət bunlardır. Hərəkət qabiliyyətlə keyfiyyət anlayışın fərqi budur. Aydındır? Yəni bu bizdə bir keyfiyyətdir. Sürətliyik, güclüyük, bədənimiz daha elastikdir, daha dözümlüyük biz. Qabiliyyət isə bir bacarıqdır bizdə. Sürət güc, bədənin əlmə qabiliyyəti, qüvvə, çeviklik, dözümlük. 6 hərəkət qabiliyyət, amma neçə? 5 fiziki keyfiyyət var. Orada da sualda mən sizdən keyfiyyəti soruşmuşam. Fiziki keyfiyyəti. Ona görə də fiziki keyfiyyəti soruşanda sürət gücü götürmürsən. Sürət gücü götürmürsən. Mən daha doğrusu sürət üçün verdim bunu. Sürət güc, qüvvə, çeviklik. Bu sürət üçündür. Sürətdə də keyfiyyət olaraq soruşanda sürət gücü götürmürsən. Necə oldu? Sürət üçün də soruşsa ki, hansı keyfiyyətlərlə əlaqəsi var? Qüvvə, çeviklik götürsən. Amma mən sualda çeviklik vermişdim. Çeviklik də sürət güc, əyilgənlik ilə əlaqəlidir. Düzdürmü? Hərəkət qabiliyyət olaraq sürət güc, əyilgənlik ilə əlaqəlidir. Amma mən keyfiyyət soruşduğuma görə sürət gücü götürmürsünüz. Yalnız sürət və əyilgənliyi götürürsünüz. Aydındır? Sürət üçün də dediyim kimi nəyi götürürük? Yalnız qüvvə, çevikliyi götürürük. Baxın müəllimlər, bu oldu bizim üçün fiziki keyfiyyətlə hərəkət qabiliyyətin fərqi. Ona görə belə suallarda diqqətli olmaq lazımdır. Bilməliyik ki, hərəkət qabiliyyət olaraq 6 hərəkət qabiliyyətimiz var, keyfiyyət olaraq isə 5 fiziki və ya hərəkət keyfiyyətimiz var. Sürət güc keyfiyyətə aid deyil. Ona görə də bu sualımızı A yox, yəni cavab olaraq A variantı götürməli deyilik. A yox, götürməliyik. Doğru cavab olaraq D variantı. Yəni sürət və bədən əlmə qabiliyyəti ilə əlaqəlidir. Keyfiyyət olaraq təbii ki.